Sağəmiz şagirdlər, ingilis dili 5-ci sinfdən dərslərimizə davam edirik. Unit 2 New Faces, bölmə 2 Yeni simalar, dərs B, Let's meet new teachers. Yeni müəllimlərlə tanış olaq. Vocabulary Appearances. Appearances, yəni görünüşlər. Dərsliyimiz görünüşlərlə bağlı olacaq. Speaking, Exercise 1. Close your eyes, think about your favorite teacher. Then tell your partner about him, her. Gözlerinizi bağlayın, sizin sevimli mühendisiniz hakkında düşünün ve partnerinize onun hakkında söyleyin. Reading exercise 2. Read about the teachers and match the pictures to the names. Müəllimlər haqqında hakkında okuyun, şekilleri adlarıyla yani müəllimlərlə uygunlaştırın. Sofia Aliyeva is our math teacher. Sofiya Aliyeva bizim riyaziyyat müəllimindir. She is 32. O 32 yaşındadır. She has got long straight hair. Onun uzun düz saçları var. Her eyes are blue and she is fair skin. Onun gözləri mavidir və o açıq tənlidir, yəni dərisi açıq rənglidir, ağ rənglidir. Buraya da baxırıq, düz uzun saçları olan və mavi gözlü 3-cü müəllimədir. 3 nömrə Sofiya Əliyeva olacaq. Cəmal Quliyev teaches history. Cəmal Quliyev tarix öyrədir. He is 40. O 40 yaşındadır. He is very tall and slim. O çox uzun və incədir. Arıqdır yəni. He has got a long black mustache. Onun uzun, qara b var. He is His hair is curly. Onun saçları qıvrımdır. Burada da 1 nömrəli məllim Cəmal Quliyev olacaq. Sara Turner is art teacher. Sara Turner bizim incə sənət müəllimidir. She is 38. O 38 yaşındadır. She has got short blond hair. Onun qısa sarı saçı var. She is not tall. O uzun deyil. She always wears glasses. O həmişə eynəklər geyir, yəni eynək taxır. Burada da baxırıq, 4-cü sarı saçlı, gözlüklü müəllimə Sara Turner olacaq. Michael, Michael Stark və ya Stark is our sport coach. Michael Stark bizim idman trenerimizdir, yəni idman müəllimimizdir. He is 59. O 59 yaşındadır. He is very fit at this age. O bu yaşda çox formundadır, fitdir yəni. He has got a beard and mustache. Onun bıqları və saqqalları var. His hair is gray. Onun saçları bozdur. Burada da sona qalan idman müəllimi 2 nömrəli Michael Stark olacaq. Vocabulary, lüğət. Exercise 3. Look at the pictures and find the words. Write them in your notebook. Then listen and check your answers. Şəkillərə baxın, sözləri tapın, dəftərlərinizə onları yazın. Dinləyin və cavablarınızı kontrol edin. Burada 12 nömrəli səs yazısı bizə verilib. Əvvəlcə cavabları verəcəyik, sonra səs yazısı ilə cavablarımızın düzgünlüyünü yoxlayacağıq. Nümunə: example, bold, keçəl, short, qıza qıvrım demək istəyir. Qıvrıq saç short curly hair olacaq beard olacaq, saqqal long, straight, blond hair. Uzun, düz, sarı saç. Black mustach olacaq. Qara bır. Burada fit olacaq, formda. Blue mavi göz, blue eye. Burada isə qara, black eye olacaq. İndi isə 12 nömrəli səs yazısını dinləyirik, cavablarımızı yoxlamaq üçün. Track 12. Example. Bald. 1. Short curly hair. 2. Beard. 3. Long straight blonde hair. 4. Black moustache. 5. Fit. 6. A blue eye. 7. a black eye. Səs yazısını dinlədikdən sonra cavablarımızın düzgün olduğunu gördük. Next exercise. Exercise 4. Put the words in the right order. Then listen and check your answers. Sözləri düzgün sırayla yerləşdirin, sonra dinləyin və cavablarınızı yoxlayın. Example: brown long have I got hair. I have got long brown hair. Mənim uzun qəhvə rəngi saçım var. Bird got my has a father. Mənim atamın bir saqqalı var demək istəyir. My father has got a beard. Olacaq. Has my brown got sister long hair curly. Mənim bacımın uzun, qıvrım, qəhvəyi saçı var demək istəyir. My sister has got long curly brown hair olacaq. Three, many like straight girls hair long. Yəni çox qızlar düz uzun saç xoşlayır. Many girls like long straight hair. Uzun düz saçlar istəyir. For this look blonde girl beautiful at. Look at this beautiful blonde girl, gözəl sarışın qıza bax. 5 mass mustache black e my as teacher got. My math teacher has got a black mustache. Mənim riyaziyyat müəllimimin qara bir bığı var. Yəni qara bığı var. 6 curly eye don't hair like. I don't like curly hair. Mən qırılıq saçları xoşlamıram. In this RNA 13 to Track 13. 1. My father has got a beard. 2. My sister has got long curly brown hair. 3. Many girls like long straight hair. 4. Look at this beautiful blonde girl. 5. My maths teacher has got a black moustache. Six. I don't like curly hair. Ses yazısından da gördüğümüz kimi verdiğimiz cevaplar düzgündür. Next exercise bu da list bu da listening olacak. Five. Jack describes his teachers and friends from England. Listen and find them. Jack onun müellimlerini, İngiltere'den olan müəllimlerini ve dostlarını təsvir edir, yəni görünüşlərini. Dinləyin və onları tapın. Bizə variantlar verilib, hansı olduğunu biz tapacağıq dinləmədən sonra. Əvvəlcə 14 nömrəli səs yazısını dinləyək, sonra cavablarımızı verək. Track 14. 1. Harry Lim is my literature teacher. He is 45 and he has got blue eyes. His hair is curly and brown. He doesn't have a beard. He has got a mustache. 2. Nellie is my best friend. She is fair-skinned. She has got long, straight blonde hair. 3. Willie is my classmate. He is very tall and he has got brown eyes. He wears glasses. His hair is not brown. 4. Kate Scott is my geography teacher. She is 53. She doesn't wear glasses. She has got long, curly hair. Sessiyasını dinlədik. İndi isə keçirik suallarımıza. Which of them is Harry Liam? Bunlardan hansı Harry Liamdır? Harry Liam Cekin ədəbiyyat müəllimidir və onun qıvrıcıq saçı var, bıqları var və mavi gözləri var. Burada qıvrıcıq dediyinə görə bu və saqqal demədiyinə görə də B variantı olacaq. 2. Which of them is Nelly? Nelly Jackin dostudur və onun açıq tənli, uzun, sarışın saçı var. Bu da tək variant E variantı olacaq. Which of them is William? Bunlardan hansı Williamdır? William Jackin sinif yoldaşıdır. Onun sarı saçı var və eynək istifadə edir. Buradan da yenə B variantı düzgün variant olacaq. Son olaraq which of them is Kate Scott? Kate Scott da çəkin coğrafiya müəllimidir. Onun uzun qıvırcıq saçları var, ancaq o gözlük istifadə etmir. Burada da uyğun variant C olacaq. C variantı Kate Scott olacaq. Keçək digər tapşırığımıza. Speaking exercise 6. Game: Take turns, choose a picture and describe it. Your partner, your partner finds that picture. Demək bir şəkil seçin və onu partnerinizə açıqlayın. Y təbii ki, bunu bildirməyin, partnerinizə açıqlayın və partneriniz onun kim olduğunu tapsın. Eyni ilə əvvəlki tapşırıqlardakı kimi burada eynək kəlməsini istifadə edə bilərsiniz, qıvırcıq saç istifadə edə bilərsiniz, straight blond hair istifadə edə bilərsiniz, uzun sarı saçlar saqqal istifadə edə bilərsiz. Gray mustache and beard deyə bilərsiz. Bu şəkildə istifadə edib partnernizlə oyun oynaya bilərsiniz. Siz açıqlaya, partnerniz də tapa bilər. Next exercise, writing exercise 7. Describe your favorite teacher. Sənin sevimli müəllimini təsvir et. Yəni açıqlay. A mistake director find grammar mistakes. Grammatika səhvlərini tapın. He has got mustache. Onun saqqalı var. Burada a olacaq. He has got a mustache olacaq. Her, Her hair is curly. Her hair is curl olacaq. A istifadə olunmur. Artikl istifadə olunmayacaq. She does fair skin. O does deyil. She is fair skinned olacaq. Burada she has got a blue eyes deyilmişdir. Diqqət edirik qrammatikamıza. Article "a" təklik bildirir. Eyes istifadə olun, gözlər. Burada "a" olmayacaq. She has got blue eyes olacaq. Digəri she always wear glasses. O həmişə eynək istifadə edir. Şəxsimizə diqqət edirik. She üçüncü şəxs və burada feilin sonuna s əlavə olunmalıdır. He has glasses olacaq. Sonuncusu he does curly hair. O does deyil, eyni burada olduğu kimi he has curly hair olacaq. Onun qırçıq saçları var. Bu şəkildə bölmə 2 B dərsinə tamamladıq. Digər dərsdə görüşənədək sağ olun.